Düşünürəm ki, bu reseptdən sonra hər kəs ideal bulkalar hazırlayacaq. Bir neçə püf nöqtəsi var ki, indi sizə izah edəcəm. Əvvəlcə suyu, şəkəri, unu və mayanı qarışdıraq ki, maya aktivləşsin. Sonra yumurtanın ağını əlavə edib sarsın üzəri üçün ayıraq. Tuzu, vanili və ilıq halda olan südü də əlavə etdikdən sonra duru yağı da əlavə edib qarışdıraq. Bunun bir hissəsini əlavə edib qarışdırıb daha sonra geri qalan hissəsini əlavə edib yumşaq, azca ələ yapışan xəmir yoğuraq. 30 dəqiqə mayalandırdıqdan sonra üzerini açıb havasını alıb təkrardan üzerini örtüb mayalanmağa bıraxaq. Bu halda sizin xəmirinizin teksturası çox gözəl olacaq. Nə qədər yumşaq olsa da ələ yapışmayacaq. Xəmiri 20 bərabər kündəyə bölək. Üzerini örtək ki, kündələr mayalansın. Gördüyünüz formada açıb içlikdən əlavə edək. Yemə nişasta və ya manna yarması əlavə edib 5 dəqiqə qaynatmaq lazımdır ki, axışqanlığı olmasın. Üzəri üçün unun üzərinə şəkər, yağ əlavə edib omac hazırladıq. İçi ilə kənarlarını kəsib forma verib yumurta sarısı çəkib omacdan səp. Dadlı reseptlər üçün izləmədə qal.